Mahnının uğurunun esasında şair diyanır yoksa bestekar. Yakin ki her birimiz bir meloman olarak bu haqda düşünmüşük. Bəzən uğuru mahnının sözlerinde aktarmışıq. Bəzən uğuru mahnının musiqisinde, melodiyasında aktarmışıq. Şair de, bestekar da ve bəzən de mahnının uğurunu onun ifaçısında aktarmışıq. Ama bu yakindir ki, her üç şəxs, həm bestekar, həm şair, həm ifaçı mahnının uğurunun esasını təşkil edən tərəflərdir. Ve bugün şərqilərdə uğurlu həyat yolu tapan bir neçə gözəl nəğməyə nəzər salacaq. İlk təqdim edəcəyimiz şərqi musiqisi Səyid Rüstəmova, sözləri isə Tələt Əyubova aid olan Hardasan mahnısıdır. Ötən əsrin 50-ci illərində yaranan bu mahnı bəlkə də Səyid Rüstəmovun mahnı yaradıcılığının ən parlaq nümunələrindən biridir desək yanılmarıq. Ümumiyyətlə Səyid Rüstəmov müəllimi Dahi Üceyir Hacıbəylinin ona verdiği bak o mahnı janrındakı istiqaməti və onun yaradıcılıq dəstək xəttini sanki davam etdirirdi. O ki qaldı şair Tələt Əyubova, Tələt Əyubov daha çox tərcüməçi kimi tanınsa da bir çox mahnılardakı nəğməkar şair obrazını tamaşaçıya çatdıra bilmişdi. Məsələn Rauf Akif ilə Fikrət Əmirovla Səyid Rüstəmovla bir neçə gözəl mahnıların müəllifi kimi yadda qalmışdı. O ki qaldı Hardasan mahnısına. Bu mahnı 1956-cı ildə yazılıb. Özü də onun ilk ifaçısı Səyid Rüstəmovun da bəstəkarın da çox sevimli ifaçısı olan Şövkət Ələkbərovun ifasında. O zaman Səyid Rüstəmov müəllimi Dahi Üzeyir bəyin əsasını qoyduq və elə hal-hazırda Səyid Rüstəmovun adını daşıyan Xalq Çalğı Alətləri Orkestrinin rəhbəri idi və heç kimdə şübhə doğurmurdu ki, Şövkət xanım elə həmin orkestrinin müşahidi ilə bu mahnını ifa edəcək, amma elə olmur. Və o zaman yenicə yaranmış Teleradio Komitənin Tofiq Əhmədovun rəhbərliyi etdiyi estrada müşahidi ilə Şövkət xanım bu mahnını ifa edir və həmin ifa versiyası 1962-ci ildə çəkilmiş Payız konserti televiziya filmində də yer alıb. Elə həmin ildə də bu mahnını Nərminə Məmmədova ifa edir, özünə məxsus bir formada. Ardınca isə Şövkət xanım ilə Xalq Çalğı Alətləri Orkestrinin müşahidi ilə də bu mahnını ifa edir, amma illər sonra bu ötən əsrin 70-ci illərinə təsadüf edir. Ümumiyyətlə, Hardasan mahnısına müraciət edənlərin sayı çoxdur. Məsələn, geri versə görər ki, Flora Kərimova, Rəngiz Əhmədova, Akif İslamzadə, Gülağa Məmmədov kimi sənətkarlarımız onu şövqlə ifa ediblər. Eləcə də bu mahnının instrumental versiyaları da yadda qalandı. Rafiq Babayev rəhbərliyi etdiyi İstrada Caz Orkestrini biz misal göstərə bilərik. Eləcə də Cənubi Azərbaycanda, Türkiyədə bu mahnıya müraciət edənlər var. Biz isə şərqilərdə Hardasan mahnısına onun ilk kişi ifaçısının ifasında dinləyəcəyik. Söhbət Gülağa Məmmədovun ifasından gedir. Yar, ey Hardasan, gel.
İndi təqdim edəcəyimiz şərqi isə musiqi tariximizə 3 adla daxil olur. Sənin nəğmən, Gözlüyürəm yolunu və İntizar adları ilə. Söhbət musiqisi Şəfiqə Axundovaya, sözləri isə Mirzağa Atəşə aid olan mahnıdan gelir. Şəfiqə Axundova adını qızıl hərflərlə musiqi tariximizə yazdırmış, şərqdə ilk opera yazan qadın bəstəkar kimi daxil olmuş görkəmli sənətkarlarımızdan biridir və dahi Üzeyir Hacıbəylinin tələbəsi idi. 600-dən çox gözəl mahnıların müəllifi kimi də tanınır. O ki qaldı Mirzağa Atəşə, biz onu daha çox yazıcı, senarist, dramaturg kimi tanıyır. Demək olar ki, sənin nəğmən adlı mahnıdan başqa onun mahnı janrında, mahnı siqamətində olan yaradıcılıq nümunələrinə rast gəlmək olmur. Mahnı isə ilk dəfə Dost Əli adlı tamaşada səslənib. Bu tamaşa Sumqayıt Dövlət Dram Teatrının səhnəsində oynanılıb və eləcə də bu mahnı Elmira Rəhimova Danlonsu ansamblının müşahidəti ilə ifa edib və həmin ifa versiyasına tamaşada səsləndirilib. Bu mahnı tamaşa üçün yazdı da, amma bir çoxları onun tamaşada səsləndiyini bilmir. Çünki mahnının müstəqil həyatı tamaşadakı həyatından daha uğurlu alınıb deyə bilər. Və daha sonralar gözəl mahnıya Bora Kərimova müraciət edib, eyni zamanda Zaur Rızaevinin ifasında bu mahnı səslənib, son dövrlərdə Manana Caparidze də bu mahnını ifa edib və ümumiyyətlə bu mahnı Türkiyədə yaxın şərq ölkələrində çox populyardır. Bizsə şərqilərdə sənin nəğmə mahnısına ilk ifaçısının ifasında, Elmira Rəhimovanın ifasında qulağa sözləyir. Yine sensiz bu akşam yolda çok gözümde seni deyip durma.
beni. Gel canımı, canımı al benim. Senin olum ben, ben. Senin olum ben, ben. Sabahdan kopup düşen bir yanar yıldızım ben. Tez ol getiren kadınım, ben hayat yalnızım ben. Tövbe haydım kapım, gel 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 gel. Növbəti şərqimiz isə musiqisi Xəyyam Mirzəzadəyə, sözləri isə yazışı Anara aid olan Qayalar mahnısıdır. Xəyyam Mirzəzadə geniş, iri həcmli əsərlərin müəllifi kimi tanınırdı. Düzdür, mahnı janrında onun çoxsaylı nümunələri olmasa da, amma yazdığı mahnıların demək olar ki, hər birisi yadda qalan olur. Məsələn, İlhami Quleyevanın ifasında Sırğalar mahnısı, elə İlhami Quleyevanın ifasında daha bir mahnı yadıma düşdü, Başlanır Ayrılıq mahnısı, Oktay Ağayevin ifasında Yadında mı mahnısının musiqisi məsələ bəstəkar Xəyyam Mirzəzadəyə aiddir. Yazıcı Anara qaldıqda isə, elə bundan əvvəlki mahnının söz müəllifi kimi, biz onu daha çox yazıcı, dramaturg, senarist kimi tanıyırıq. Amma retro istiradamızda bir neçə mahnılar var ki, Anarın poeziyası həmin mahnılara xüsusi rəng qatıb deyə bilərik. Məsələn, onlardan biri elə Qayalar mahnısıdır. Bu mahnını Oktay Ağayev 1968-ci ildə ifa edib, Tofiq Əhmədovun rəhbərlik etdiyi Estrada Simfonik Orkestrinin müşahidi ilə. Bax, bu cür. Dalgalar yalaya
ya yola. O kara boz kayalar sahilde dayanar. Yuhuda ayılar, lal dinmez ayılar. Şöhretin yayılar, aleme kayalar. Şöhretin yayılar, aleme kayalar. Kürekler talaya, dalgalar yalaya. Kürekler talaya, dalgalar yalaya. Kuş ola yay ola, kara boz kayalar sahilde dayanar. Kürekler talaya, dalgalar yalaya. Kürekler talaya, dalgalar yalaya. Kuş ola yay ola, kara boz kayalar sahilde dayanar. Xəzəri bəzəyi sahili ətəyi, qumları ələyi, qara boz dayanar. Sarsılmaz dayanar, sarsılmaz kayalar, kara boz kayalar, sarsılmaz kayalar. Və bugün olan sonuncu şərqimizin müəllifləri bəstəkar Ramiz Mirişli və şair Fikrət Qocadır. Mahnı Səni Tapdım adlanır, amma bundan əlavə mahnı Neynim, Neynim, Naz Edirsən Sən kimi də təqdim olur, hətta bəzən onu xalq mahnısı kimi də təqdim edirlər. Fikrət Qoca və Ramiz Mirişli tandeminin maraqlı, uğurlu mahnı nümunələrini biz göstərə bilərik. Məsələn, yadıma düşənlərdən indi Bir Xumar Baxışla mahnısını mən misal göstərə bilərəm. Düzü, haqqında indi danışdığımız Səni Tapdım mahnısı Bir Xumar Baxışla kimi populyar olmasa da, maraqlı keçidləri ilə, melodiyası ilə sevilən nəğmələrdəndir. Mahnıda diqqət çəkən maraqlı məqamlardan biri onun daxilindəki muğam dəyişikliyidir. Mahnının birinci bəndində şur seygah, nəqaratında şur və ikinci bəndində cahargah muğamlarından istifadə olunur. Özdə bəstəkar bunu elə ustalıqla, elə məharətlə edib ki, həmin o dəyişiklik demək olar ki, hiss olunmur. Mahnının ilk ifaçısı Sara Qədimov olub, görkəmli müğənnimiz və Əhsən Dadaşovun rəhbərliyi etdiyi xalq çalğı alətlərinin ansambli ilə bu mahnı çox gözəl bir formada vaxtilə tamaşaçılara təqdim olub. Bugünkü şərqimizin sonuncu nəğməsi məhz Səni Tapdım mahnısıdır. Gələn görüşlərə qədər. Gülüm, gülüm seni görüm ben. Yollar keçtim gelim,
gelip seni görümler. Yollar keçtim gelip gelip seni görümler. Neynim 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 gülüm, bana nazidir sen sen. Neynim neynim gül, yine nazidir sen sen. Neynim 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 gülüm, bana nazidir sen sen. Neynim neynim gülüm, yine nazidir sen sen. Tufan keçtim, gelip seni taktım ben. Neynim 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 gülüm, bana nazidir sen sen. Neynim neynim gülüm, yine nazidir sen sen. Neynim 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 gülüm, bana nazidir sen sen. Neynim neynim gülüm, yine nazidir sen sen. Kimi yandım gülüm seni görende, güneş kimi yandım gülüm seni görende, yapak kimi estim sana salam verende, yapak kimi estim sana salam verende. Neynim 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 gülüm, bana nazidir sen sen. Neynim neynim gülüm, yine nazidir sen sen. Neynim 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 gülüm, bana nazidir sen sen. Neynim gülüm, yine nazidir.